Şəhər zəncə gəldi, soru şəhərimizə. Zəncə gəldim, zəncə gəldim, açma daxıda açdı telefonu, danışdı. Mənim sözündən çıxmayın, dərslərinizi oxuyun, bacıvada yaxşı bax. Anam mənimlə həmişə fərq edirdi, mən də anam ilə indi fərq edirəm ki, vətən uğrunda şəhid oldu. Ana, narahat olma, hər şey qaydasındadır, bax dediyi sözlər. Tezliklə qələbə bizim olacaq, anam.